Deməli, burada ən sonda dediyi parçanın orta nöqtəsinin koordinatı toplayıb 2-yə bölürük. 2 nöqtəsi məlum olan düz xəttin bucaq əmsalı y2 çıxı y1 bölünsün x2 çıxı x1, yəni bu qayda ilə orta nöqtəsinin koordinatlarını toplayanda da toplayıb 2, tapanda da toplayıb 2-yə bölürük və onda orta nöqtəsi olduğuna görə deyirik A və B nöqtələri C nöqtəsinə görə simmetrik nöqtələrdir. İndi davam edirik. Bu biraz əvvəl dedim, bax, 2 nöqtə arasında məsafə düsturu buradan gəlib çıxır. İlk bura olur x2 çıxı x1, bura y2 çıxı y1 olduğu üçün burada olur y2 çıxı y1. Yəni əslində bu Pifaqor teoremə görə tapılır. A1 məsafəsi deyə və yaxud burada B yazsaq, AB məsafəsi 2 nöqtə arası məsafə düsturu burada alınan düzbucaqlı üçbucağa görə alınmış olur. Keçdik sonra. İndi burada sual, belə bir dənə sual var. Deyir ki, təpə nöqtəsinin koordinatları verib trapesiyanın. Deyir ki, ABCD trapesinin təpə nöqtələri olarsa, onun PY orta nöqtəsinin koordinatlarını tapın. Orta nöqtəsinin orta xəttini tapın daha doğrusu. Burada bu orta nöqtə olduğuna görə P'nin koordinatları nə olur? Olur toplayıb 0 üstə gəl 2 böl 1 eləyib 1, 3. Yəni P nöqtəsinin koordinatları olur 1, 3. Y nöqtəsinin koordinatları nə olur? 10 üstə gəl 8, 18. Əslində belə də tapa bilər. Hə, bura AB-ni, OD-ni də tapıb sonra toplayıb 2-yə bölə bilərsiniz. Burada da 10 üstə gəl 8, 19, 18, o da 2, 9, 3. Sonra 2 nöqtə arasında məsafə düstununa görə bax, göz ordinatları eynidir də burada 1, 3-dür. Onda elə 9 çıx 1, neçə eləyir? 8. 1 ilə 9-un arasında məsafə nədir? 8. Cavab olur 8. Aydın oldu. Burada da və yaxud da belə tapa bilərsiniz. Bax, bura 0-dan 10-a qədər məsafə 10-dur. 0, 0-da 0-dır da. Burada da ordinatları eyni olduğu üçün 2-dən 6-nı 8 ilə 2 ilə 8 arasında elə 8 çıx ki 6 elədi. 10 üstə gəl 6 bölü 2, cavab oldu 8. Burada 2 nöqtə arası məsafə düsturuna görə tapılıb. Amma bu ordinatı eynidirsə elə 8 çıx 2 olur da məsafə. Burada da ordinatları eyni 0-da elə 10 çıx 0 cavab oldu 10. 10 üstə gəl 6 bölü 2. Bu şəkildə tapılmış olur. İndi burada da deyir ki A2, 3, B4, 5 nöqtələrini birləşdirən parçanın orta nöqtəsinin koordinat başlanğıcından olan məsafəsi. Orta nöqtəsi nə olur? Yenə toplayıb 2 üstə gəl 4 bölü 2 eləyir nə? 3, 3 üstə gəl 5 bölü 2, 4. 3-dən 4-ün də koordinat başlanğıcından olan məsafəsi elə olur 5. 3-ün kvadratı üstə gəl 4-ün kvadratı. Burada da elə qeyri-adi bir şey yoxdur. Ona görə bunu keçmiş oluruq. İndi düz xətti tənliyini biz demişdik. Düz xəttin xətti tənliyi nədir? KX üstə gəl B. Bu aşağıda yazılan tənlik isə ümumi tənlikdir. Hər bir xətti ümumi tənlikdə biz xətti tənlik gətirib çıxara bilərik. Misal üçün, burada mən özümdən bir dənə misal yazım. Deyirəm ki, tutaq ki, belə bir dənə misal yazıram. 3x çıx 6y üstə gəl 5 bərabərdir 0. Məsələn, belə verə bilər, deyək ki, bunun bucaq əmsalını tapın da. Buradan biz y-i tapırıq. 6y bərabərdir olur 3x üstə gəl 5. Sonra hər tərəfi 6-ya bölsə 3 böl 6, 2-də 1x üstə gəl 6-da 5. İndi bu düz xəttin bucaq əmsalı nə oldu? Bax, 2-də 1. K neçə oldu burada? 2-də 1. Deməli, ümumi tənlik şəkildə verilən bu düz xəttin bucaq əmsalı oldu nə? 2-də 1. Aydın oldu. X-a 0 verəndə y-i hansı nöqtədə kəsdiyi tapırıq? Çünki bu nöqtədə x 0-dır. Bu nöqtədə də nə 0-dır? Y 0-dır. Yəni, absis oxun hansı nöqtədə kəsdiyini tapmaq istəyirsə y-ə 0, ordinat oxun hansı nöqtədə kəsdiyini tapmaq üçün isə x-a 0 verib həm absis oxunu, həm də ordinat oxun kəsdiyi nöqtənin koordinatlarını tapırıq. Bu sağda verilən tənlik isə düz xəttin ümumi tənliyidir. Düzdür, bu şəkildə verilməsə belə, bu tənliyi bilməsəniz belə, yenə düz xəttin ümumi tənliyi yaza bilərsiniz. Məsələn, bir dənə misal yazıram. Tutaq ki,
Belə bir dənə verib bu şəkildə. Deyirəm ki, bura deyək ki, -3, bura 6-dır. Məsələn, burada bilirik ki, x 0 olanda y olub neçə? Y olub 6. Y 0 olanda x olub -3. İndi bizim də y bərabərdir kx plus b-dir də. Deməli, burada bu ordinat xun kəsəndə həmişə olur b. B 6-dır. Onda y bərabərdir yazıram. Kx üstəgəl 6. Qaldı burada k-nı tapmaq. Buna necə tapır? Bax, x -3 olub, y 0 olub. 0 bərabərdir -3k plus 6. Buradan da -3k bərabərdir -6. K bərabərdir neçə olur? 2. Deməli, k da 2-dir. Onda bizim xətti tənimiz necə olur? 2x üstəgəl 6. İndi bunu da bəzən görək cavabda belə verməyib, ümumi xətti tənin şəklində yazanda bu y-i də gətirib bura olur 2x çıx y üstəgəl 6 bərabərdir 0. Yəni bu iki nöqtədən keçən düz xəttin ümumi tənliyi oldu bu şəkildə. İndi bunu bax bununla da yaza bilərik. Bax burada bu düstur şəklində verib. Məsələn burada x-in yerin a-nın yerində nə durub? -3 yaza x böl -3 üstəgəl y böl 6 bərabərdir 1. Bunu da hər tərəfini 6-ya vuranda nə olur? Deməli, -2x üstəgəl y bərabərdir 6. Buradan da 6-nı sola keçib, sonra mənfiyə vuranda alırıq elə bu tənliyi. Bax, görürsünüz, düsturla da bu şəkildə yaza bilərsiniz. İndi xətti tənli şəkildə verilmiş düz xətlərin qarşılıqlı vəziyyəti. Deməli, burada əslində bunu biz funksiyalara keçəndə orada demişdik. Düz xətlər nə vaxt paralel olur, nə vaxt bir nöqtədə kəsişir, nə vaxt qrafikləri üst-üstə düşür. Deməli, əgər K1 K2-dən fərqlidirsə, onda bu düz xətlər kəsişir. Bir nöqtədə kəsişir. Yəni, bu nəyə oxşayır? Misal üçün, ümumi tənli şəklində verib A1x üstəgəl B1y üstəgəl C1 bərabərdir 0. A2x üstəgəl B2y üstəgəl C2 bərabərdir 0. Bax, o yadınızdadır, biz tənliklər sistemini keçəndə demişdik ki, tənliklər sistemin nə vaxt yeganə həlli var? Demişdik, A1 böl A2 fərqlidir nədən? B1 böl B2-dən. Onda demişdik, bir nöqtədə kəsişir. Yəni, bu şəkildə olanda deyir ki, bu düz xətlər, məsələn, ümumi tənli şəklində verilə bilər. Deyər ki, məsələn, nə vaxt bir nöqtədə kəsişər? Bir nöqtədə kəsişməsi üçün bu şərt ödənməlidir. Aydın oldu. İkinci paralellik şərti. Paralellik şərti nə idi? Məsələn, bucaq əmsalları bərabər. Biz demişdik, xətti tənlilər nə vaxt həlli yoxdur? Demişdik ki, A1 böl A2 bərabərdir B1 böl B2 fərqlidir. Nə yazmışdıq? C1 böl C2. Onda deyir ki, bu düz xətlər paraleldir. Yəni, ümumi tənlik şəklində verilibsə bu tənlik, bu şərt ödənilsə, deyir ki, bu düz xətlər paralel olur. Amma yuxarıda nə olur? Bu düz xətlər bir nöqtədə kəsişir. Bax, bu şərt ödəndə bir nöqtədə kəsişir. İkinci halda isə bu düz xətlər paralel olur. Orada sonra demişdik ki, tənliklər sistemi nə vaxt sonsuz sayda həll olurdu? A1 böl A2 B1 böl B2 bərabər də olurdu C1 böl C2. Burada isə deyirik ki, bu düz xətlərin elə üst-üstə düşür. Əgər bu şərt ödənərsə, onda deyir ki, bu düz xətlər üst-üstə düşür. Aydın oldu. Burası aydında yəqin problem yoxdur burada. Burada isə deməli, K1 K2-dən fərqli olanda kəsişir və onlar arasında qalan bucağı da tangens fi bərabərdir K1 çıx K2 bölünsün. Məsələn, bu necə olur? Yəni, deyək ki, bu düz xət biri belədir, biri də belədir. Bu aradakı bucağı tapmaqdan ötürü, məsələn, burada deyək K1-dir, burada nə olur? K2. Onda K2 çıx K1 bölünsün, bunun bucaq əmsalı, bir də bu düz xəttin bucaq əmsalı. Bu, indi biz trigonometri keçəndə tangens elə bir ki, alfa çıx beta düsturu var. Bunu yazırıq tangens alfa çıx tangens beta 1 plus tangens alfa vur tangens beta düsturu var. Trigonometri funksiyalara keçəndə orada deyəcəyik. Elə bir ki, bu arada bura alfadır, bura betadır. Bu bucaq olur 180 çıxılsın alfa çıx beta. O da 180 çıxılsın alfa çıx beta olanda mənfi olur. Mənfi olanda da ona görə burada K2 çıx K1 olur. Yerləri dəyişir.
Düşəndə də yəni bu formada bucaqları tapıb 180-dən bu ikisinin cəmini tapıb bu aradakı bucağı tapmaq olar. Deyək ki, belə verə bilər də. Misal üçün belə deyim. Deyək ki, biri ola bilər. Deyək ki, kökdə 3x üstə gəl 4. Biri də olar x çıx 2. Məsələn, bunun bucaq əmsalı tangens alfa bərabər kökdə 3. Kökdə 3-ü tangensin neçədə alır? 60-da. Düzdür? Burada k nəyə bərabərdir? Tangens beta bərabərdir 1-ə. Tangens 1-i neçədə alır? 45. Desək ki, bunların arasında qalan bucağı tap. Misal üçün deyirəm də. Biri deyək ki, 60-dır. Biri də 45-dir. Onda o 180-dən çıxacaqsa nəyi? Bu ikisinin cəmi də 105-i. Neçə olacaq? 75. Buranı da keçdik. Hə, indi bucaq əmsalları da bərabərdir. Burada elə ki, n1, n2 də bərabərdirsə, burada da elə ki, b-nin yerində durub. Onda dedik ki, bu düz xətlər üst-üstə düşür. Yəni, o yerdə biz demişdik, tənliklər sisteminin sonsuz sayda həlli var. Yəni, üçüncü hal elə ki, buna uyğundur da. A1 bölü A2 bərabərdir. Biraz əvvəl yazmışdım, sildim onu. Bax, bu hala uyğundur. S1 bölü S2. Düz xətlərin üst-üstə düşməsi. Paralel olması da bu da buna uyğundur. Biraz əvvəl. Yine yazmışdım. B1 bölü B2 fərqlidir. S1 bölü S2. Aydın oldu. Perpendikulyarlıq şərtdə bucaq əmsalı biraz əvvəl imtahanda da düşmüşdür. Bu qaydadan istifadə edir. K1 vur K2 bərabərdir -1. Burada da elə bir problem yoxdur. Elə gəlir, bilirsiniz. Hə, nöqtədən keçən və bucaq əmsalı K olan düz xəttin tənliyi bunu düstur şəklində yazıb, amma düstur şəklində bilməsəniz də problem yoxdur. Məsələn, bu misalda y bərabərdir nə yazırıq? Kx üstə gəl b. K nə idi? Deyir ki, tangens 45. Tangens 45 də nəyə bərabərdir? 1-ə. Onu gətir yerinə qoyursunuz bax burada. Oradan da y1-dir, x3-dür. Gətirib yerinə qoyub, oradan da nəyi tapırsınız? B-nin qiymətini tapırsınız. Buradan da alırıq ki, B-ni də tapandan sonra, bucaq əmsalda olandan sonra gətirib yerinə qoyub tapırsınız. Aydın oldu. Problem. Burada düstur şəklində izah olunur. Yəni, məsələn, buradan K-nı tapdım. Sonra Y-i yazıram 1. X-imiz də 3-dür də. 3. Vur. K-mız da 1-də axı. 1. Üstə gəl B. Buradan da B bərabərdir nəyə? -2. Gətirib yerinə qoyanda nə olur? K-mız 1 oldu da, x çıx 2. Yəni, bu şəkildə də yazarsınız. Bu düsturu əzbərləməyə ehtiyac yoxdur. Amma əzbərləmək istəyirsiniz, yenə də əzbərləyə bilərsiniz. Orada sıxıntı yoxdur. Yenə burada 2 nöqtədən keçən düz xəttin tənliyi. Bunu da, məsəl üçün, biraz əvvəl nümunə göstərdim əslində. 2 nöqtədən keçən düz xəttin tənliyi. Yəni, y bərabərdir kx plus b-də x-in yerinə, y-in yerinə qiymətləri qoyub tənliklər sistemi alırıq KB-yə görə. Sonra oradan KB-ni tapıb gətirib tənliyi yaza bilirik. Amma düsturu əzbərləmək istəyirsiniz. Yəni, 2 nöqtədən keçən düz xətt tənliyi budur. Bunu bilməsəniz də dediyim kimi. Yəni, biraz əvvəl nümunə göstərdim. Orada tapdığımız qaydada düz xəttin tənliyini tapa bilərik. Hə, düz xəttin bucaq əmsalı buna da dedik. Buradan nə edirik biz? Y-i tapırıq. Adi tənlik kimi elə bir ki, Y-ə görə dəyişən elə bir ki, Y-dir. Y-i tapırıq və burada K-nın yerində 3/4 durduğu üçün deyirik ki, bucaq əmsalı -3/4-dür. Daha doğrusu, -3/4 dursun. Deyirik, bucaq əmsalı -3/4. Bax, bu nümunəni göz burada düsturla yazıb ifadə olunur. Amma mən düstursuz yazıram. Biraz əvvəl dediyimiz kimi. Y bərabərdir yazıram kx plus b görəsiz deyə. Y-in yerinə 1 yazıram. 1 bərabərdir. K vur x-in də yerinə -1 yazıram. Üstə gəl b. İkincidə də -1 bərabərdir. K vur 1 üstə gəl b. Buradan alırıq ki, deməli, -k üstə gəl b bərabərdir 1. K üstə gəl b. Bu da bərabərdir -1. Alt-alta toplayanda nə olur? 2b bərabərdir 0. B də bərabərdir nə olur? 0. B 0-dır. B 0-dır, sonda K da nə olur? -1. Deməli, onda bizim gətirib yerinə qoysaq, B 0 olanda burada B olur, K olur -1. Olur nə? -x
Düzdürmü? B'miz də 0 da axı. Yəni 0 da yazılmır. İndi burada cavablarda elə yazmayıb. Cavablarda baxırıq. X-i sola keçirəndə nə alırıq? Y üstə gəl x bərabər 0. Ya da cavabımız olur Y bəndi. Yəni bu düsturu bilmədən də bu şəkildə yerinə qiymətləri qoyub tapa bilərsiniz. Aydın oldu. Problem yoxdur ki. İndi gəlirik çevrənin tənliyinə. Mərkəzi A, B nöqtəsində olan və ratio R olan çevrənin tənliyi bu formadadır. X çıx A-nın kvadratı üstə gəl Y çıx B-nin kvadratı bərabərdir R kvadrat. Bax, burada deməli misalda da görürüz ki, 2 mənfi 3 nöqtəsindən keçən mərkəzi 5 mənfi 7 olan. Bu nə deməkdir? Yəni X-in yerinə 2 qoyuruq, Y-in yerinə mənfi 3 qoyuruq. Və burada A-nın yerinə 5 qoyuruq, B-nin də yerinə nə qoyuruq? Mənfi 7 qoyuruq. Və oradan R-i tapmış oluruq. Və yaxud da 2 nöqtə arasındakı məsafə düstununa görə də elə bir ki, çevrənin mərkəzi nöqtəsi belə olur da. Elə bir ki, mərkəzi nöqtəsi olub 5 mənfi 7, bir də A nöqtəsi deyək 2 mənfi 3. Onda bu iki nöqtədən keçən düz xəttin təbu eləyir ki, o A bərabərdir nə olur? R. Kök altında yazır 2 çıx 5 mənfi 3-ün kvadratı. Bu da nə olur? 3 çıx mənfi 7 10-un kvadratı. Bu dedik 109. Nəyəsə səhv elədi bir dəqiqə. Nöqtələri düz yazıb. 5 mənfi 7. 2 mənfi 3-dür. Mən müsbət yazmışam. Onda burada nə olacaq? Mənfi 3 çıx mənfi 7. O dedik nə? 4-ün kvadratı. Buradan da alırıq nə? Kök altı 25, yəni 5. Radis oldu 5. R kvadratda olur 25. Onda nə olur həmin çevrənin tənliyi? Bax, nə olur? Mərkəzi 5. X çıx 5. A5-də axı. Y çıx mənfi 7. Mənfi olur nə? Müsbət 7. Onda nə olur cavab? X çıx 5-in kvadratı üstə gəl Y plus 7-nin kvadratı bərabərdir nə? Radisdə 5 tapmışdıq. 25. Aydın oldu. Problem yoxdur ki. Deməli, parçanın verilən nisbətdə bölünməsi veriləndə, bax, x1, y1, b, x2, y2 olanda AB parçası x, y nöqtəsi qeyd olunmuşdur. Onda deyir ki, AC böl C-in bərabərdir n böl n olarsa, C nöqtəsinin koordinatlarını tapın. Bunu düstur şəklində də öyrənə bilərsiniz. Düstur olmadığında tapa bilərsiniz. Misal üçün, deyirəm ki, burada deyək ki, A 3, 4, B də deyirəm ki, tutaq ki, 5, 6, C yazıram burada x, y. Deyirəm ki, məsələn, bu 2 böl 3 nisbətindədir. Onda nə edirsiniz? Deməli, 2 böl 3 nisbətində yazanda, bura olur x çıx 5, x çıx 5 bölünsün 5 çıx 3. Bax, uyğun koordinat x çıx 5, 5 çıx 3. Bərabər yazsın 3 böl 2. Buradan x-i tapırsınız. Sonra y çıx 6 bölünsün 6 çıx 4. Bu da olur nə? 3 böl 2. Axı dedi 2 böl 3 nisbətindədir. Bura 2K-dır, bura 3K-dır. Aydın oldu. Buradan da x-i tapanda x olur 8. Bax, bura 2 elədi. 2-lər getdi. Buradan da y-də nə olur? 6, 2, bu deyil 9. Deməli, bura olur neçə onda? 8, 9. Bu şəkildə də tapa bilərsiniz. Amma düsturla ya tapmaq istəyirsiniz, düsturla da yaza bilərsiniz. İndi burada üçbucağın təpə nöqtələri verilə bilər. Yəni, buna aid sual düşə bilər. Bu, medianların kəsişmə nöqtəsidir. Medianlar bilirsiniz ki, tərəflərin orta nöqtəsini birləşdirir. Məsələn, burada x nöqtəsinin koordinatı nə olar? X2, burada məsələn olacaq nə? X orta nöqtənin koordinatları biraz əvvəl idi də. X2 plus X3 bölü 2. Sonra o birisi nə olacaq? Y2 plus Y3 bölü 2. İndi onda medianların kəsişmə nöqtəsinin koordinatlarını toplayanda isə təpə nöqtəsinin koordinatları verir də.
Medianların elə bir ki, təpə nöqtəsinin koordinatı tapılanda ədədi ortasını tapırıq. Toplayıb 3-ə bölürük. 3 dənə nöqtə olduğu üçün deməli x' olur, x1, x2, x3 bölü 100. Burada da y'-də yenə toplayıb 3'ə bölmüş oluruq. Aydın oldu. Burada da qeyri-adi bir şey yoxdur. Bu sonra məsələn bunu tapandan sonra, burada da 2 bölü 1 nisbətinə görə tapandan sonra gəlib bu düstur alınır. Amma bunu yadınızda saxlayın ki, elə bir ki, ədədi ortada 3 dənə təpə nöqtəsi verir. Medianların kəsmə nöqtəsi deyəndə bu koordinatların ədədi ortasını tapırıq. 3 dənə nöqtə olsun, toplayıb 3'ə bölürük. Hə, çevrənin tənliyi məsəl üçün desək ki, absis oxu mərkəzi absis oxu üzərindədirsə, orada bir dənə çevrənin tənliyində yaddan çıxdı demədim mən. Məsələn, burada desək ki, çevrənin tənliyində mərkəzi nöqtəsi daha doğrusu AB nöqtəsində deyirsə, mərkəzi deyir absis oxu üzərindədirsə, bu mərkəzi nöqtəsinin absisidir A, B də ordinatıdır. Absis oxu üzərində olursa, absis oxunda bilir ki, y-in qiyməti nədir? 0. Yəni burada A olacaq. Olacaq nə? X çıx A-nın kvadratı üstə gəl y kvadrat bərabərdir r kvadrat olacaq. Desək ki, mərkəzi ordinat oxu üzərindədirsə, onda olacaq x kvadrat y(b)nin kvadratı bərabərdir r kvadrat. Desək ki, mərkəzi koordinat başlanğıcadır. Onda A da B də 0 olduğu üçün olur x kvadrat üstə gəl y kvadrat bərabərdir r kvadrat olmuş olur. Mərkəzi koordinat başlanğıcı olarsa. İndi gəlirik vektorlara. Deməli, vektor istiqamətlənmiş düz xətt parçasına deyilir vektor. Yəni, ədədi qiymətindən başqa, məsələn, parça verilir. Parçada biz sadəcə burada ədədi qiymət, parçanın uzunluğu olur. Amma burada nə olur? Vektorda həm də istiqamət olur. Məsələn, bu deyilsə ki, başlanğıc nöqtəsi A, son nöqtəsi B-dirsə, onda burada nə deyirik? A-dan B-yə istiqamətlənmiş. Yəni, A nöqtəsindən B-yə doğru istiqamətlənib A, B vektoru deyilir. Burada da görürsünüz, ya kiçik hərflə, ya da böyük hərflə. Böyük hərflə yazanda da başlanğıc və son nöqtəsinə görə yazılır. Deməli, istiqamətlənmiş düz xətt parçasına deyilir vektor. Skalyar kəmiyyətlər var, bir də vektorial kəmiyyətlər var da. Skalyar kəmiyyətlər yalnız ədədi qiymətlə xarakterizə olunandır. Vektorial kəmiyyətlər nə olur? Məsələn, sürət. Vektorial kəmiyyət nə olur? Sürət, təcil. Sonra başqa nə olur? Qüvvə. Bunlar vektorial kəmiyyət. Amma sadəcə ədədi qiymətlə xarakteriz olunan kütlə, həcm, bunlar nə gedir? Skalyar kəmiyyətlər. Aydın oldu. İndi gəlirik bərabər vektorlar. Nədir? Bərabər vektorlar modulu bərabər olur. Uzunluqları bərabər və istiqamət. Uzunluq nə deməkdir? Vektorun uzunluğu biraz sonra deyəcək. Məsələn, burada uzunluq deyəndə, məsələn, bu görürsünüz koordinat başlanğıcından çıxıb. Yəni, bunun koordinat son nöqtəsinin koordinat başlanğıcı olan məsafəsi. Məsələn, A vektorun koordinatları x, y demirik. Və burada görürsünüz nədir? Düzbucaqlı üçbucaqdır. Ona görə modul A deyəndə, yəni modulu uzunluğu deyəndə modulu elə uzunluğu eyni mənə gəlir. Kökün altında olur x kvadrat üstə gəl y. Buradan gəlir. Pifagor teoremə görə. Bu başlanğıc və son nöqtələr koordinatları verəndə burada yenə nə alınır? Düzbucaqlı üçbucağa görə baxırıq. Bura olur x2 çıx x1. Bura olur y2 çıx y1. Ona görə olub Pifagor teoreminə görə yenə x2 çıx x1-in kvadratı üstə gəl y2 çıx y1-in kvadratı iki nöqtə arasında məsafə düsturuna görə. Olur bu şəkildə. Vektorlar fəzada olanda orada nə olur? Koordinat x, y, z olmuş olur. Orada da modul nə olur? X kvadrat üstə gəl y kvadrat üstə gəl z kvadrat alınmış olur. İndi məsələn CD vektorun komponentlərini tapanda deməli həmişə nəyirik? Sağdakı ilə, yəni bax C-dən D-yə istiqamət gedib. Ona görə D-nin koordinatlarından C nöqtəsinin koordinatlarını çıxırıq. Və göz mənfi 1 çıx 2, elədi mənfi 3. 1 çıx mənfi 3, elədi 4. Amma D-dən C gedibsə, onda C son nöqtə olur. Onda 2-dən çıxacaq mənfi 1-i. Mənfi 3-dən çıxacaq 1-i. Yəni, hansından istiqamət hansınadırsa, məsələn, burada C-dən D gəlib, ona görə D-dən C-nin koordinatlarını çıxırıq. Amma D-C deyəndə, D-dən C gəlibdə, C artıq son nöqtə olur. C-dən D-nin koordinatlarını çıxmış oluruq. İndi burada nə var?
meyl bucağı var. Buna aid sual çıxa bilər sınaqlarda və yaxud da qəbul imtahanında. Vektorun istiqamətinin OX oxu ilə müsbət istiqamət. Bax, burada ümumiyyətlə bucaq məsələsi həmişə saat əqrəbinin əksinə gedəndə bucaq olur müsbət. Saat əqrəbi istiqamətə gedəndə olur mənfi. Burada da müsbət istiqaməti, apsis oxunun müsbət istiqaməti və saat əqrəbinin əksinə getdiyimiz zaman burada alınan bucaq. Bax, bu fi bucağı. Buna deyilir meyl bucağı. Yəni, vektorun uzunluğu ilə proyeksiyası arasında qalan bucaq. Bu gedir vektoru nəyə? Proyeksiyası. Bax, elə ki, biz buna mail kimi baxsaq, bu bilirsiniz də mail, perpendikulyar, bura perpendikulyar olur. Burada proyeksiya. Deməli, meyl bucağı nədir? Vektorun özü ilə proyeksiyası, hansı proyeksiyası? Apsis oxu üzərindəki proyeksiyası arasında qalan bucaq. Buna deyilir meyl bucağı. Buradan da nə yaza bilərik? Kosinus fi bərabərdir və kosinus fi bərabərdir vektorun apsisinin moduluna olan nisbəti. Və yaxud da bucağı yenə tapsaq, ordinatının moduluna olan nisbəti. Tangensə görə tapsaq, ordinatının apsisinin olan nisbəti. Kotangensə görə tapsaq, apsisinin ordinatına olan nisbəti. Bu şəkildə meyl bucağını tapmış oluruq. İndi vektorun uzunluğu biraz əvvəl dedik. Vektorun uzunluğunu tapanda komponentlərinin kvadratları cəmi olur. X kvadrat üstəgəl Y kvadrat. Burada da uzunluğunu tapanda nə olur? 9-un kvadratı üstəgəl 12-in kvadratı eləyib 15. Belə bir dənə sual verir, misal verir. Deyək ki, A vektoru nə olsun? Deyək ki, 1 kökdə 3. Məsələn, deyirəm ki, bu vektorun meyl bucağını tap. Deməli, onda nə yazır? Bunun modulunu tapırıq. Birinci modul nə olur? 1 üstəgəl kökdə 3-ün kvadrat. Bu eləyir neçə? 2. Deməli, modulu 2-dir. Onda kosinus alfa bərabərdir. Biraz əvvəl dedik nə? Proyeksiyası, bu modul deyək ki, bura 2-dir. Burada oldu 1. Vektorun apsis oxu üzərində proyeksiyası nədir? 1-dir. Onda nə yazacaq? 1 bölü 2. Burada alfa bərabərdir. Kosinus alfa 2-də 1 neçə dərəcədə alır? 60 dərəcə. Deyəcək, onda vektorun, bu vektorun meyl bucağı 60 dərəcədir. Bu da meyl bucağına aid bir dənə sual nümunəsi idi. Bax, görürsünüz, burada AB vektorun uzunluğunu tapın. Deməli, bax, bu məsafə neçə eləyir? Buradan bura qədər. Mənfi 2-nin 3 arasında məsafə nə qədərdir? 5-dir. Amma koordinatlarını da yazıb. Nöqtəsinin son nöqtəsinin koordinatlarını da yaza bilərsiniz. Başlanğıc nöqtəsinin koordinatları nədir? Mənfi 2, 0. B nöqtəsinin koordinatları 3, 5. Sonra 2 nöqtə arasında məsafə üstünə görə yaza bilərsiniz ki, nə olacaq? 3 çıx 2, 5-in kvadratı. Üstəgəl 5 çıx 0, 5-in kvadratı. Bu da neyniyər? 5 kökdə 2. Amma bunları yazmadan da yaza bilərsiniz. Mənfi 2-nin 3 arasında məsafə 5-dir. Burada 5'dir. Bu düz bucaqlı 3 bucaqdır. AB məsafəsində nə olur? Pifagor teoreminə görə 5'in kvadratı gəl 5'in kvadratı ilə 5 kökdə 2. Aydın oldu. Bu şəkildə də tapa bilərsiniz. İndi uzunluğu, yəni modulu 1-ə bərabər olan vektorlara deyilir vahid vektor. Yəni vahid vektorun modulu nəyə bərabərdir? 1-ə bərabərdir. Məsələn, burada görürsünüz, mənfi 1, 0. Modulu 1 elədiyi üçün vahid vektordur. 5'də 3, 5'də 4. Modulu 25'də 9, 25'də 16, o da 25'də 25 eləyir. Yəni, olur nə? 1, bu da vahid vektorlardır. Ort vektorlar nəyə deyilir? Modulu 1-ə bərabər olan, məsəl üçün, I vektoru modulu 1-dir. İstiqamətdə apsis oxunun istiqamətinə eynidir. Bu, ordinat oxunun istiqamətinə eynidir. K da, deməli, İ-K bir-birinə perpendikulyar olub və modulu 1-ə bərabər olan vahid vektorlardır. Elə ki, bura X-dir, bura Y-dir, burada Z-dir. Bunların istiqamətinin üst-üstə düşür. Məsələn, K vektoru Z oxunun istiqamətinin üst-üstə düşür. Y vektoru Y oxunun üst-üstə düşür. I vektoru X oxunun üst-üstə düşür. Aydın oldu və koordinatları da bu şəkildə yazır. Bax, görürsünüz, I vektorun koordinatları nə olur? 1, 0, 0. Y vektoru 0, 1, 0.
K vektoru isə 0, 0, 1. Hər üçündə modulu 1-ə bərabər olur. Yəni A vektorunun ort vektoruna ayrılışı bu şəkildə yazılır. X-i üstəgəl Y, üstəgəl Z, K fəzada verilibsə. Məsəl üçün deyirəm ki, A vektorunun ort vektoruna ayrılışı verilir. Məsəl üçün 3i üstəgəl 5 çıxılsın 2K. Yəni, bu şəkildə verilibsə, A vektorun komponentləri nə olacaq? 3, 5, -2. Aydın oldu. Bunun modunu soruşsa da 3-ün kvadratı üstəgəl 5-in kvadratı üstəgəl -2-nin kvadratı olacaq. Yaxşı. İndi vektorların toplanması və çıxılması. Burada cəbri üsul olanda, məsələn, vektorları toplayan zaman uyğun koordinatları toplayırıq. Çıxanda da uyğun koordinatları çıxır. A vektorunun B vektorunun koordinatları cəmi, komponentləri cəmi nə olur? X1 plus X2, X1 çıx X2, Y1 plus Y2, Y1 çıx Y2. Bu şəkildə yazılmış olur. Vektorun ədədə hasil olanda, məsələn, deyək ki, A vektoru deyək ki, X, Y, Z-dir. Bunda deyək ki, K A vektorun komponentləri olacaq. KX, KY, KZ olmuş olacaq. Yəni, A vektoru deyək ki, 3, -5-dirsə, onda 2 A vektorun komponentləri nə olacaq? 6, -10. Bunlar əslində A ilə 2A vektoru bir-birinə paralel vektorlar adlanır eyni zamanda. Sadəcə eyni istiqamətli paralel vektorlardır. Burada -2-yə vursaydı, onda əks istiqamətli paralel vektorlar olmuş olacaqdı. İndi vektorların toplanması üçün üçbucaq qaydası. İndi vektorların toplanması üçbucaq qaydasına bir dənə əsas nəyə fikir vermək lazımdır? Deməli, bu A vektoru birinci vektor kimi baxırıq. B vektoruna da ikinci vektor. Cəm vektoru da S vektor. Bax, birinci vektorun başlanğıcı ilə cəm vektorun başlanğıcı üst-üstə düşməlidir. İkinci vektorun sonu ilə cəm vektorun sonu, bax, ox işarəsi görürsünüz, üst-üstə düşməlidir. Yəni, burada buna əsas fikir vermək lazım. Cəm vektorun sonu, ikinci vektorun sonu, başlanğıcı isə cəm vektorun başlanğıcı ilə üst-üstə düşməlidir. Yəni, burada ox, burada yox, burada ola bilməz. Bu, oradan səhv olmuş olur. İndi burada da toplayanda, məsələn, 1, 2, 3, 4 dənə vektor tutub, axırda Y vektoru almışıq da. Burada xəta olub, burada olacaqdı Y vektoru. Və görürsünüz, birinci vektorun başlanğıcı ilə cəm vektorun başlanğıcı üstə düşüb. Sonuncu, axırıncı vektorun sonu ilə cəm vektorun sonu olub, üst-üstə düşüb. Əsas prinsip budur. Bu qayda pozulmamalıdır. Bir də parallelogram qaydası var. Parallelogram qaydasında da görürsünüz, böyük diagonal olur vektorların cəmi, çünki bura A-dır, bura B-dir, bu da B olur. Elə ki, bu şəkildə toplananda və yaxud da bu formada olanda, bu ikisini toplayanda böyük diagonalı verir. Fərqi isə bizə nəyi verir? Kiçik diagonalı. Burada istiqamət bu şəkildə yazılıb, düzdür. Burada B çıxa olmalıydı, səhv xəta olub. Yəni, deməli, kiçik diagonal olur vektorların, tərəflərin fərqi parallelogram qaydasında. Kiçik diagonal tərəflərin fərqi olur. Böyük diagonal isə tərəflərin, yəni tərəflər də vektor olur da. Vektorların nə olmuş olur? Cəmi olmuş olur. Parallelogram qaydasında bunu yadda saxlamaq lazımdır. Çünki bu qayda sual düşəndə, məsələn, deyək ki, tərəfləri vektor olaraq koordinatları verir. Deyirsə, kiçik diagonalın koordinatlarını tap, ondan nə edəcəyik? Çıxacaq bir-birindən. Desək ki, böyük diagonalın koordinatlarını tap, ondan nə edəcəyik? Tərəflərin koordinatlarını toplayacaq. Olacaq böyük diagonalın koordinatları. Bu da üçbucaq və parallelogram qaydası. Vektorların toplanması və çıxılmasına əlaqədar. Həndəsi üsul adlanır da bu. Məsələn, burada vektorların cəminin bu qaydada sual düşə bilər. Yəni, rahat sualdır. 3-ün üstə -2 gəlir, -1-in üstə -2 gəlir, 6-ın üstə -1 gəlib, tapmış oluruq koordinatları. Çıxanda da eyni qaydada, ona görə bunun üstə çox durmuram, keçirəm. Bunlar rahatdır, uyğun koordinatların fərqini yazıb, fərqinin komponentlərini tapmış oluruq. Vektorun ədədə vurulması biraz əvvəl demiş oldu. Məsələn, 4A vektorun komponentlərini tapanda
4'ü bunun hər birisinə vurmuş oldu. 4 vur 1, 4 vur 3 yazırıq. İndi xassələri. Burada əgər cəmi vektoru k ədədinə vurulsa, onda bu k ədədi hər bir vektora ayrı-ayrıda vurulur. Fərqində də eyni şəkildə. Burada a vektoru k plus m ədədinə vurulsa, a vur k, a vur m. Burada da elə qeyri-adi bir şey yoxdur. Burada da yerlərini dəyişə bilərsə, m k a vektoru, m vurulsun k a vektoru yenə nəticə eyni almış olur. Burada deməli biraz əvvəl dedik ki, misal üçün bu vektorlar, məsələn deyək ki, a vektoru b vektoruna k-ya vurmaqla almışıqsa, onda bunlar paralel vektorlar adlanır. Məsələn deyək ki, yazıram burada a vektoru mənfi 4, 3 komponentləri, 5a vektorun komponentləri olacaq mənfi 20, 15. Və bunlar paralel vektorlardır. Eyni istiqamət. Amma burada məsələn mənfi 3'ə vursaydım, onda olacaqdı 12, mənfi 9. Bunlar paralel olur. Aynen 3A, mənfi 3A vektoru paraleldir, amma əks istiqamətli. Yəni birinin istiqaməti belədir, birinin istiqaməti belədir. Burada isə hər ikisi eyni. Deyək ki, biri A'dır, biri də nədir? 5A'dır. Eyni istiqamətlidir. Yoxdur da yəqin ki. Başa düşdük də eyni istiqamətli, əks istiqamətli nədir? İndi gəlirik vektorların skaler hasili. Vektorların skaler hasili nəyə deyilir? Skaler hasil nəyə deyilir? Deməli, uyğun komponentlərin hasilləri cəmi adlanır vektorların skaler hasili. A vurulsun B olanda x1 vur x2, y1 vur y2. Yəni, çox rahatdır, yadda saxlamaq çətin deyil. Buna aid də suallar qəbulda, buraxılışda düşür. Məsələn, A vur B vektorunun skaler hasilini deyəndə mənfi 1 vur 3, 4 vur 4, 1 vur mənfi 2 və buradan cavab alırıq. Deməli, A vur B vektorunun skaler hasili neçə edir? 11. İndi A və B vektorların skaler hasili onların modulları hasili ilə aralarında qalan bucağın kosinusu hasilinə bərabərdir. Bundan nə vaxt istifadə edirik? 2 vektor arası qalan bucağı taparkən, məsələn 2 vektor verir, deyir ki, onların arasında qalan bucağı tap. Onda buradan kosinüs alfanı tapırıq. Kosinüs alfa bərabərdir skaler hasil böl modulları hasili. Bu şəkildə hesablayıb tapmış oluruq. İndi biraz sonra sual nümunələrdə görəcəyik sona aid. Burada da məsəl üçün nümunədə deyir ki, vektorları üçün modul A 3, modul B alfa 60 olarsa skaler hasili tapın. Onda yerinə gətirib üstüdə qoyub hesablayıb tapırıq 9. Əgər alfa iti bucaq olarsa skaler hasil müsbət olur. 90 olanda skaler hasil 0'a bərabər olur. Çünki kosinüs 90'da 90 dərəcədə 0'a bərabərdir. Ona görə buradan modul A vur, modul B vur, kosinüs 90 olur. Kosinüs 90'da 0 olsun, elə cavab olur 0. Onda buna eyni zamanda dedik, vektorların perpendikulyarlıq şərti biraz sonra deyəcək onu. Əgər bucaq kördürsə, çünki kosinüs ikinci rübdə mənfi qiymət alır, 0 ilə 90 arası, yəni bucaq kosinüs ikinci rübdə mənfi olduğu üçün skaler hasildə nə olur? Mənfi olmuş olur. Kosinüs 180'də mənfi 1 olduğu üçün skaler hasil nə olur? Mənfi modul A vurulsun modul B. Yəni hamısı bu biraz əvvəlki düsturdan çıxır. Skaler hasil bərabərdir modulları hasili ilə onlar arası qalan bucağın kosinüs hasili. Bax, o düsturdan gəlir çıxır 4 dənə 4'ü də. İndi A və B vektorunun skaler hasili ilə B vur A vektorunun skaler hasilinə bərabərdir. Burada da mötərizənin içərisində tək-tək vura bilərik. Və vektorun özü-özünə skaler hasili, məsələn bu A vurulsun A vektoru, yazırıq modul A vurulsun modul A, vur kosinüs 0. Bunlar vektor özü-özünə olduğu üçün aradakı bucaq 0 dərəcədir. Kosinüs 0'da da 1 alır. Qalır burada modul A vektorunun nəyi? Kvadrat. Yəni vektorun özü-özünə skaler hasili ilə nəyə bərabərdir? Modulunun kvadratı.
Və bu biraz əvvəl dedim, iki vektor arasında qalan buzağın tapılması üçün bu düsturdan istifadə olunur. Skaler hasil uyğun komponentlərin hasilləri cəmidir. Modulda uyğun komponentlərin kvadratları cəmidir. 2 ölçülü, 3 ölçülü fəzada bu şəkildə tapılmış olur. Bax, burada da düsturda verib. 1, 1, 0, 5, 0, 2, 2. Birinci skaler hasilini tapırıq. 1 vur 0, 1 vur 2, 0, 5 vur 2. Yuxarıda olduğu 3. Sonra modullarını tapırıq. Olur 1 bölü kökdə 2. Kosinusda 1 bölü kökdə 2-ni harada alır? 45 dərəcədə alır. Ona görə deyir ki, bu iki vektor arasındakı bucaq 45 dərəcədir. İndi kollinear və ya paralel. Bir düz xətt və ya paralel düz xəttlərində yerləşən vektorlar kollinear vektorlar adlanır. Kollinearlıq şərti, paralellik şərti fərqi yoxdur. Uyğun koordinatların nisbətləri və ya da vektorun uyğun komponentlərin nisbətləri nə olur? Bərabər olur. Əslində biraz əvvəl dedim. Məsələn, A vektoruna KA vektoru K böyükdür 0 olduqda eyni istiqamətli, K kiçik 0 olduqda əks istiqamətli kollinear vektorlar olur. İndi burada bir dənə misalla da bunu, kitabda çoxlu suallar var buna. Yəni elə çox çətin bir şey deyil. Nümunə misalla da buna baxarıq. Burada məsələn görürsünüz, yazıb ki, vektorları kollineardırsa n plus n cəmini tapın. Buradan da nə etmiş oluruq? Uyğun koordinatların nisbətlərini yazırıq. Bax, görürsünüz, 2 böl n, n böl 2, mənfi 2 böl 1. Buradan m-i tapıb, bu birinci üçündə götürüb n-i tapa bilərsiniz. Deməli, oradan da m-ni tapıb, sonra da cəmini tapmış oluruq. Yenə paralel olduğunu bilərək n vur n hasilini tapın. N vur n, bunları çarpaz vuranda nə olur? Mənfi 6 almış oluruq. İndi perpendikularlıq şərti isə skaler hasil biraz əvvəl orada xassələrdə də demişdik. Skaler hasil 0 olarsa olur nə? Perpendikulyar. Bax, 400 vektoruna perpendikulyarın bx2 vektorunun uzunluğunu tapın. Deməli, 4 vur x, üstə gəl 3 vur 2, 6 bərabərdir 0. X oldu nə? Mənfi 6, 4 və mənfi 1, 5. Bunun da uzunluğunu tapırıq, olur 2, 5. Burada görürsünüz, bax, deyir ki, A400 vektoru ilə əks istiqamətli vahid vektor. Vahid vektor biraz əvvəl dedi ki, nədir? Modulu nəyə bərabər olsun? 1-ə bərabər olsun. Əks istiqamətli vahid vektor tapanda da bunun koordinatlarını, komponentlərini moduluna bölürük. Modulda bunun nədir? 5-dir. Nə olur? Amma əks istiqamətli dediyi üçün mənfi 5-ə bölürük. Deməli, modulunu tapdıq. 4 böl 5, 3 böl 5. Əks istiqamət dediyi üçün mənfi 5-dir 4, mənfi 5-dir 3. Həqiqətən də bunun modulunu tapanda nəyə bərabər olur? Modul A0 olur 1. Yəni, düstur şəklində yazmaq istəyirsə, bu şəkildə yaza bilərsiniz. Deməli, vektorun komponentlərini bölürük nəyə? Onun moduluna. Moduluna komponent 4-ü bölürük, modul nədir? 5. 5-ə. 3-ü bölürük, modul nədir? 5. 5-ə. Əks istiqamət deyici qabağına bir dənə mənfi qoyuruq. Deməli, perpendikularlıq şərti skaler hasil 0-a bərabərdir. Kollinearlıq şərti uyğun komponentlərin nisbətinin olmalıdır. Bərabər olmalıdır. Burada da 2018-ci ildə qəbula düşən sualdır. Gördüyünüz kimi A çıx B vektor. Birinci A çıx B vektorunu tapırıq. Uyğun komponentlərin fərqi olur. Və burada tapırıq nədir? Deməli, 6 çıx 4, 2, mənfi 3 çıx, mənfi 2 elədir, mənfi 1, 0 çıx 4. Sonra modul. Modul deyəndə də uyğun komponentlərin kök altında kvadratları cəmi tapırıq, olur kökdə 21. Yəni, rahatdır. Burada elə çox çətin bir şey yoxdur. Burada yenə görürsünüz 2019-cu ildə qəbula düşən sualdır. Bax, bu suala diqqətlə qulaq asın. Biraz əvvəl dedik, bunu absis oxun kəsdiyi, ordinat oxun kəsdiyi nöqtənin koordinatlarını tapıb qrafikini qururuq bu formada. Burada alınır nə? Düzbucaqlı üçbucaq. Bura 5-dir, 12-dir. Pifagor teoriyasına görə bura olur 13. Düzbucaqlı üçbucağın da daxilə çəkimi çevirən radius nə idi? A plus B çıx C böl 2. Buradan tapırıq radiusu nə olur? 12, 15, 17, 2. 5 üstə gəl 12, 17 çıx 13, 4, 4 bölü 2, 2 elədi 2.
Radius tapandan sonra da artıq mərkəzi nöqtə toxunduğu üçün mərkəzi ilə nə olur? Bura olur. Yəni mərkəzi olur -2, daha doğrusu müsbət 2, -2. Sonra çevrənin tənliyi 1-dir. X çıx A-nın kvadratı, Y çıx B-nin kvadratı bərabərdir R kvadrat. Radius taxmışıq 2, R kvadrat oldu 4. Gətirib yerinə qoyub belə burada deməli bu çevrənin tənliyini almış oluruq. Deyir ki, M-in hansı qiymətində, bu da 2019-cu qəbula düşüb, bu vektorları perpendikulyardır. Perpendikulyarında nə olur? Skaler hansı sıfıra bərabərdir. Ne yazırıq buradan da? Həllini yazsaq, -4 vur 10, üstə gəl 5M bərabərdir 0. Buradan da 5M bərabərdir 40, M də bərabərdir nəzək. Deməli, cavab 8 olanda bu vektorlar perpendikulyardır. Burada həlli yazmışdım, mən bir də yazdım, yəni fərqi yox. Burada qəbula düşən sual, bax, deyir ki, 0, 0, 6, 2, 6, 8. Bax, bura nədir? Bunu belə də yaza bilərsiniz. 6, 2, burada 6, 8. Bu ikisinin arasındakı məsafə nədir? 6'lar eynidir, apsis eynidir. 2 elə ki, 2 ilə 8 arasındakı məsafə 8 çıx 2. Olur 6. Bura 6'sı, onda bu məsafədə 6 olmalıdır. Bu 0-dan 0, bura qədər gələndə nə olur? 0, 6. Deməli, S nöqtəsinin koordinatları olur nə? 0, 6. Olan da cəmin olur 6. Çünki burada paralelogramın qarşı-qarşıya duran tərəfləri paralel və bərabər olduğu üçün AB 6-dırsa, OS də 6-dır. OS də 6 olması üçün bura 0, 0'dır. Bu da 0, Y-dir də. Onda 6 olması üçün bu Y-in olmalıdır, 6 olmalıdır. Bu şəkildə tapmış oluruq. Bu da skaler hasil, rahat bir sual. Yenə qəbula düşən. Burada da yenə paralellik şərti, uyğun komponentlərin nisbətini bərabər edib tapırıq. Burada da biraz əvvəl yazdığımız kimi 4x plus 3y. Buradan y tapırıq. Bucaq əmsal oldu -3-də 4. Bu da 2020-ci ildə qəbula düşən sualdır. Qayda bu qədər. Yəni, qaydalar qutardı. Elə çox çətin mövzu deyil, rahat mövzudur. Toplam 5-6 dənə öyrəniləsi əsas düstur var. Onları biləndən sonra elə çətin mövzu deyil, rahat bir şəkildə sualları yaza bilərsiniz.